Kına foncasının plakatı 25 manatdır, içi dolu vəziyyətdə, satışı 120 manatdır. Karita hərə foncasıdır, plakatı 15 manatdır, satışı 100 manatdır. Şokolad xonçası prakatı 10 manatdır, satışı 70 manatdır. Taclar 25-ə, 20-yə, bunlar da 10-adır. Nişan xonçaları ürək olanlar hər ikisi 10 manatdır kirayəsi, satışı 100 manatdır. Hə, 24 satdıq da, 24. Sonra bunun həri xonçası kimi də aparmaq olar, nişan xonçası kimi də aparmaq olar. Prakatı 8 manatdır, satışı 50 manatdır. Həri xonçası, həm də nişan xonçası prakatı 15 manatdır, satışı 70 manatdır. Bu da eyni, həm həri, həm nişan xonçası prakatı 10 manatdır, satışı 50 manatdır. Qəntlər 25, 35, 50, 60. Güzgülər hər veririk, lampalar 25 manatdır. Qızıl kolye qabı 10 manatdır kirayəsi, onun satışı 55 manatdır. Ağ şirniyyat dəstimiz prakatı 8 manatdır, bunların hamısının. Satışı 55 manatdır. Tort xonçasının prakatı 15 manatdır. Satışı 70 manatdır. Prakat 15-ədir, satışı 70-ə. Yuxarıdakılar kirayəsi olan 5 manatdır, satışı 25 manatdır. Meyvə səbətlərinin kirayəsi 10 manatdır. Meyvə səbətlər hazır. Satışı 10 manatdır, kirayəsi 10 manatdır, satışı 50 manatdır. Sonra hərif xonçalar, onlar heç olar satıb. Hərif xonçalar var. Onların kirayəsi 8 manatdır, satışı 35 manatdır. Geçelim. Kosmetika xonçaların prakatı 10 manatdır, satışı 70, o da 70. Bu bəy xonçasıdır, kosmetikası, onda prakatı 10 manatdır, o da 70-ə. Kosmetika xonçaların kirayəsi 10 manat, üçü də 70 manatdır satışı. Paylama konfet xonçası, kirayəsi 10 manat, satışı 70 manat. Paltar xonçası, kirayəsi 15 manat, satışı 120 manat. Ayaqqabı sumka xonçası, satışı 100 manat, kirayəsi 10 manat. Paylama konfet xonçası, kirayəsi 10 manat, satışı 70 manat. O da paylama konfet xonçası, kirayəsi 10 manat, satışı 70 manat. Paltar xonçası, kirayəsi 20 manat, satışı 150 manat. Ayaqqabı sumka xonçası, kirayəsi 15 manat, satışı 120 manat. Kosmetika xonçası, satışı 100 manat, kirayəsi 10 manat. Ramida həm kosmetika, həm qızıl xonçası kimi, həm konfet xonçası kimi aparmalı var. Onun kirayəsi 10 manatdır. Ayaqqabı sumka xonçası, kirayəsi 15 manat. Satışı 120 manat. Güzgü xonçası, kirayəsi 10 manat, satışı 70 manat. Hər istəyən onunda. İndi dekoruna görə qiyməti də dəyişir. Fərqli qiymətlər də olur.